kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ta kara gedirik, xəritədə də müəyyən eləyək. Sən seçmirsən. Yaxşı, siz dediyiniz yerə gedəcəm mən. Yaxşı. İçimə sonra siz getdiyimiz dediyimiz yerə. Bax, bax. Bütün gedə biləcək, gedilə biləcək, gedilə biləcək bütün yerlər zibildir. Ona görə biz yola uçuruq. Yolda maşını götürüb gedirik prizmə. Hə. Taha Cilu, who are you? Hello. Gəzər, gəbərə, gəbərə, gəbərə. Hala varsa. Where are you from? Ha gədə. Amıq çıxdı ya o. Oy. Abı da mı kızdı? Bu günü basa saxlayanda granat menüsü açılırmış ki. Axı o gerim sayın başladı ora. Mən də indi kəşf elədim. Ciddi sən? Ay. Getim qulaq as, yenə deyirəm, yola düşürük. Yolda maşın düşür. Bəlkə də o kəndə bir Yol, yox, kənddə adam olacaq. Amma Har- kənd. Gözəl. Bax yer işarələdim. Bax indiki. Gördünüz? Yola düşürük yolda. Maşın tapırıq, gedirik. Yola düşürük, pis yola qoşuluruq. Qaqa, sən niyə görə belə bir şeydir? Qorxursan ne cəmaatda, ne? Ayaqa, cəmaatlar öldürürlər. Bir dəfə də olsun, bilirsən, bir dəfə də olsun udmaq istəyirəm. Bezmişim uzmaqdan. Özümü göt kimi hiss edirəm. Çünki öləsən, brat, niyə düşdür? Çatacam mən. Getdim. Bir də çömbələk, çömbələk. Davay, mən düşdüm. Zebrail nə yaxşı bizdən gəldi o, Zebrail? Ay, Zebrail, who are you? Eşk olsun. Zebrail bir dənə şey var, youtuber var, bəlkə də odur, nə bilim. Məzələni sən məndən, dolamsan sən məndən youtuber var. Sənə vurtdaşmıram. Burası rus youtuberdir. Ay, maşın gördüm. Maşın gördün? Ay, maşın dövmüş, it's a trap. It's a trap. Ay, bilə nə qaracam. Amıq, nə maşın, nə danışsan? Ay, bilə adam var burada. Yola düşdü, orada da adam var ola. Nə adam, nə danışırsan? Adam var da şeydə burada, mən getməsədim sol tərəfə. Vələ, ne sevdim, sən gələn evə gəldim. Gedə burdan. Ben yola düşürdüm ha. Get burdan. Ben yola düşürdüm ya. Şu orca git. Yetim yolda başın yok imiş. Aha ben yola düşürdüm ya. Ay bula, beni burada şey biz sakladım. Biz küzdük. Bugün Sula. Bir söz verik, daha başka şey yedik. Yine sert bir pokremiş ya aslında. Yine türme, yine kazama. Ay brat, ay brat. Bir tez gəlin ki, məbraz. Amma gəldik də, piyada gəldik də, bir səbir elə də, boo. Gəldik, çatdıq, sizə buradayıq. Boo. Tez o, evin ətrafındadırlar, şeydir, sarıyın. Sarıyın. Bilmiyorum, aradırlar, mən səni tapdım. Gördüm. Öldürdüm, öldürdüm. Ay maşallah, ay. Kələt kimi, kələt kimi. Kələsən, brat. Ay, gözlə də, leşini saxlayaq, gözlə, qo gəlsin kimsə. Də, qazanla öldürüm bunu mən. Qazanla öldürmək istəyirəm. Əsso, mənim dostuma əl qaldırdım. Aaa, mən niyə vursan? Bilmədə. Bilət, yenə biri var. Ay, sən nə düşün adam sənə. Aa, nə qəşə şəpitlər var, şəpit. Harda, harda, harda. Bilmirəm, amma görürəm, bilmirəm, səsini eşitirəm, biri də var. Dostlarım öldü, gəl çıx. Amma buradadır. Gözü, mənim gülləm yoxdur, gülə götürəyim. Ay belə, bir dən bunu vuramıram da mən, nədə düşüyü adama, mən nədə düşüyü oyuncuyam? Haradadır o? Ay, burda. Burda, nə yaxşı bildim həddi, haradadır, həddi. Ay, öləcək yox, siyota, gözdə öldürdüm, mən vurdum, knockout elədim. Amma kalaş mənlik deyilə bilə, mənki şeydir. Məndə də kalaşlı bir poxdur. Məndəki bu, yaxşı skardır mən oynadığım. Məndə də skardır. Bu düşüyü oyunda. Bu nədir, bax, holografik nədir bilə, götürmüşəm bilə, adxod. Buna da heç nə yoxdur. Adam, elə bu sənə əlbə ver bilə. Kimsə gəldi yenə, kimsə gəlir. Bilə, gəldi, gəldi. Yoxsa yoxdur. Debra, de çağırır bizi. Adam var burada. Ayaq izdə, şeylər var, səsləri. Babaşa, bax, üstü getir tanımadığı kişi ilə. Ay, bilə. Millət, bu tərəfdə ayaq səsləri var, kimsə gəlirdi evin yanına.
Bəlkə bu idi elə. Yox, ayaq səsləri, iminli, qırmızı. Get bizə araba bul, get bizə araba bul. Əlbəcə türkdür. Araba, maşın, kar, maşına. Mirat düzdür, kimsə varsa burada bizi. Burad, gəl, mən motosikletlə hərrənim, tapsam gəl. Ay, var, tapdım, tapdım, zahirə tutana mı? Harada? Şey, 300-də. Tənəmə, nəsə unut eləyir orada. Bu, Zebrail havalı öldürdü. Septim, o maşını götürdü, qaçdı. Amma, bu sürməyə gəldi, adam qoysan. Yetim, mənim gülləm yoxdur, vab şey. İki təkərə qaldırmaq istəyirdim, amma yadıma çıxdı ki, motosiklet onsuz da iki təkərədir. Of, nə yaxşı oldu sənə. Çox içindən o. Ova! Daha nəsə var giyməli bunda. O, papaq, papaq, papaq lazım idi mən elə kakras. Hanı, kimsə var? Ay, bre! Zebrail! Hanı, xiyarsıq deyil, şuan yerdir. Gözlə, bir də, bu xiyardır. Öldür nə onu? Bre, var. Əsol! Daha böbün əlində qalmış, sən öl! Niyə elə zındırıq elədi köpeti? Aynən, balaca şaxda. Aaa, əxləmə! Mən getdim. Yoxsa getmim. Mən nə qarəmdir? Sür, ə, sür! Ə, sür! Ə, sür! Ə, mən donda oyun məndə. Baba şəbəl gəldi, şəhə olutdadı. Adam, adam gəlir, adam gəlir 240-da. 245-də. Noa. Hanı? 245-də. Görmürəm. 260-da görməyəsin, uzaqdadır. Gəl, sür, motosikletə min sür. Ay, yetim, mən dur, baxın. Dairədən kənardayıq, ay insan, dairədən kənardayıq. Sür, getdik. Yetim, mən nədər baxım sizə, mən onu bilmirəm. Baxa bilməsin, sür. Şey, qarda spektaklu. Baxa bilməsin, sür. Spektaklu yox, sür, mən işarə qoydum, skula tərəf. Görsəm, ay, belə. Belə. Siz nənəm. Mən nədər baxım sizə yəsən bizə. Çıxmasansa da heç cür. Mən çıxmamışam, mən oyundayam. Hələ spektakl, öləndən sonra. Spektate olmalıdır. A, vo, tapdım. Xatırıma dəyir. Şax uşaq idi oynayan yəqin. Görüb adam var səni öldürüb. Ay, mən öldürmək istəmirdi deyəsən özdür. Bakıca partlatdı. Can. Ha, gəl. Mən öldürmək. Amma fikirəm bu anı üstəyək şey oxşuyordu. Belə yanır, yanır, maq yanır, bilmir nə qarşısın. İstirəm qaydım, onu orada öldürüm, o mənə partlatmamış da, keşifə qaydım öldürüm onu. Amma Marvel'a çox baxmısan, sən Doctor Strange'da. Gələcək çox sənədə, belə sıraz öldürərdim, yerində çoxdur sənə. Maq indi bilsəm nə deyəcək, indən sonra deyəcək bilə, bu gündən sonra maq başladı həmişə insanları əvvəldən öldürməyə. O travm, psixolojik travm uşaqlıqda. Travm alıb bilə, amma. Amma tez öləcəyik. Şey, babaş, biz elə yerə park ki, tez öləyik. Getdi, bırax. Biz elə geçsiz birinci yer oldu. Aparacaq bizi suda, suya atacaq cəri. Ayo, rajokdu nədir, rajok apı? Amma, davay, ölümlə oyun oynayırıq sənlə. Daş, daş keçək. Yuuu. Oba, özümü 41-45 yadıma düşür. Vietnam müharibələri gözümün qabağına. Yuuu, hə. Yuuu, yuuu. Aa, bombayla düşürsə gedək ona, çünki bombaya heç vaxt eyni yerə iki dəfə düşünməz. Amma ildırım haqqında deli deyirlər. O günü bəlgəsələ baxıram, adam 11 dəfən ildırım vurub. Öləndən sonra da bir dəfən vurub. Gözəyana gedirdik. Mən prosa xoşlayıram sürməyə, yox. Sən babaş səni doğur, deyək öyədə sən. Aa, necə yaradırsa adam sənə, sən. Özünü öldürüb, məni şeydən bildi, maskədən bildi, suyun sağdı. Elə bildim, mən öldüm. Lahi ədalət. Ay, bilə, first sight-lərimi belə işlədirəm, əyləncə ilə. Amma, deyəm, biz...
Biz nöqtəni keçdik. Yox, yaxşı yerdəyik. Nöqtəni. Aa, qayıq. Mən qayıq sürmək istəyirəm. Amma nöqtə nədir? Sürəmməyəsən. Mənə də götür də, mənə də götür. Yaxdı, bana sektimi yaxdı. Ona hər yerdə mahnı qoy, partdasın, qor yansın. Tak. Giorgio Pol. Gözləyəm hara fırlanır ya dairə. Amma siqnal ansından vursan burada. Siqnal şey, sol. Yedi, yedi. Mən biraz solda axı, soldur. Bildiyim bizi açıq hədəfə gətirmişsən hə? Yəni daha mıq, məqsəd o idi. Demirəm tez ölmə rejiminə keçmişik. Maksız yaşayan marıq çox. Adam necə tək böyrəklə yaşasın? it sounds to gay to me. No homo bro, no homo. Əslində, bax, sizin ikiniz də böyrək kimi hesab edirəm. Yəni, adam bir böyrəklə az yaşayır da. Niyə, sidik? Babaş mənim bir böyrəyimdir, Magda o birisi böyrəyimdir. Tək böyrək. Analogiyaları gəlmirsən. Nə tərin? Analogiyalar sənlik deyil. Analogiyalar mənlik deyil. Həyəcanlandım ya. Amma ki, sən ne elədin? Həyəcanlaşdım. Həyəcanlaşdın nədir, bəy yaxşı. Gəl, min. Ay, suyun üstündə sənin üstündən keçsəm ölürsən. Yox, da yaxşı. Hə. Eksperiment nömrə 1. Dalma ya. Elə bu. Elə bu. Amma çox. Sən də elə. Çox babat getdi, yağ kimi getdi sənə. Amma. Sən əl yağ kimi. Ondan sonra mən gəmin adam öldürəcəm mən falan. Sən əl ləzzət elə, amma yağ kimi getdi, sən öl. Elə bir çörəyin üstünə yağ yaxdım. Ya. Amma elə bir dənə hu elədi, başqa heç nə, sən öl. Babaş, üzrə say, gözləyini gözüm... Alo, get oynuyorsan sən can. Sən öl. Oyunları səhv salmışam. Amma gözlə, xəritəyə baxım, görüm açıq dənizə çıxış var, hə, vso, mən gedirəm bu oyundan. Brat, mən bu oyundan qaçıram. Gir quruya. Yox, mən bu oyundan qaçıram, brat. Mən bu oyunu oynamaq istəmirəm. Ona görə də getadak kimi eləyəcəm. Çünki iki böyrəyi yoxdur. Çünki, çünki böyrəklərim qalmıyor. Əslində sağlar, sizə demədiyim bir şey qalır. Əslində mən üç böyrəkliyəm. Ona görə rahat da sizsiz yaşayaram. Ailə. Amma niyə nitro yoxdur burada? Amma üç böyrək olmaq həqiqətən zor bir şeydir. Amma şeydir, həyat verir. Tanrının şeyli yox. Amma kəlçisini satsan nədir? İkisini satsan nədir amıq, birini satsan. Birini də yaşaya bilirsən, bəfsə o ikisi iPhone olsun. Bak, sahildəki adamdır. Aaa. Amıq bu... Ha. Öldü, öldü o, öldü o. Əz. Brat, gəlləm, brat. Oy bilə, hardasan, bağışda. A bilə, həh, gəmir abim qurda qaldı. Şəhsədə niyə deyir ki, maşından vurdu? Axı, sən maşından vurmadın onu. Nə bilim? Amma ki, nə bilim? Gələcən, sıraqı teammate-imizi görən kimi, teammate-imizi öldürək. Nə deyirləsin, vəsə? Amma ki, yox, öldürməyəm. Növbəti dəfə ciddi oynayaq, səncə, babrask. Bəbək ki, növbəti dəfə də məni öldürəcək. Amma buna bax, kimsə burada ölüb. Nə? Nə deyirlər? Bura, kanalizasiyadır bura, bütün poklar toşuq bura. Sən öl. Amma ki, sizin bilmirəm, mən bu oyunu yaşayıram. Gözlə, sizi tanımaq çox gözəl idi, çox gözəl böyrəkləri idiniz. Amma ki, nəfsi öldü mü?